25 noyabr qadına şiddət, zorakılıqla beynəlxalq mübarizə günü münasibəti ilə Daxili İşlər Nazirliyi, Baş Prokurorluq, Ombudsman Aparatı və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkilatçılığı ilə Qadına Şiddətə Son adlı dərmi masa təşkil olunub. Tədbirin təşkilatçılarından olan Ruhi Əliyeva günümüzün aktual məsələsini yenidən dərmi masa ətrafında müzakirəyə çıxarıb. Qadınların öldürülməsi, döyülməsi, söyülməsi, mənəqbi, fiziki şiddət görməsi cəmiyyətimizi artıq narahat edir. Təbii ki, bir ana kimi, bir vətəndaş kimi məni də çox narahat edir. Ən dəhşətlisi isə qadınlarımız övladları qarşısında başları kəsilir, qətl edilir. Bir deyim var, deyərlər ki, qadın qurandır, kişi qoruyandır. Əgər qadın qurandırsa, ona qarşı şiddət nəyə gətirib çıxardır? Hər şeyin məhv olmasına, dağılmasına, bir ailə modelinin paramparça olmasına. Demək ki, biz o qurucu olan qadınların hər zaman yanında olmalıyıq, onları qorumalıyıq. Axı, bunu kişilər eləməlidir. Tədbirdə iştirak edən Ombudsman Səbinə Əliyeva təəssüflə son illərdə qadına qarşı zorakılıq hallarının artdığını vurğulayıb. Azərbaycan Respublikasında məişət zorakılığı ilə mübarizəyə dair 2020-ci 2023-cü illər üçün milli fəaliyyət planı hazırlanmışdır. Milli fəaliyyət planının əsas məqsədi ölkədə məişət zorakılığın qarşısının alınması üzrə tədbirlərin beynəlxalq standartlara uyğunlaşdırılması, ailələrin möhkəmləndirilməsi naminə onların vaxtında və hər tərəfli yardımla təmin edilməsi, məişət zorakılığı ilə mübarizə sahəsində normativ hüquqi aktlarda nəzərdə tutulan tədbirlərin həyata keçirilməsi və səmərəliyinin artırılmasıdır. Qadına şiddətlə bağlı problemlər ilə tez-tez rastlaşan və mübarizə aparan hüquq mühafizə orqanlarının rəsmiləri də son illərin rəsmi rəqəmlərini açıqlayıblar. 102 zəng mərkəzinə cari ildə 432.713 məlumat daxil olub. Həmin məlumatların 7.647 sayı ailə münaqişəsi məişət zorakılığıyla əlaqəlidir. Eləcə də Daxili İşlər Nazirliyinin sosial şəbəkə seqmentlərindən 100-ə artıq müraciət daxil olub. Eləcə də ayrı-ayrı vətəndaş cəmiyyəti institutlarından və ayrı-ayrı jurnalistlərdən qadın hüquqları və vəkillərin fəaliyyəti ilə əlaqəli bir 90-dan artıq da müraciət belə daxil olub. Tədbirin sonunda zorakılığa məruz qalan qadınlardan bəhs edən sənədli film nümayiş olunub.